23 yaşada güləşçilər arasında keçirilən Avropa çempionatında Gəncəli güləşçi Turan Bayramov uğurlu çıxışla yada qalıb. Gənc bəhləvan qazandığı nailiyyətlə həm güləşsevərlərlə, həm də ailəsinə ikiqat bayram sevinci yaşadıb. Vətənə dönən güləşçi Kəpə televiziyasına müsahibə verib. Qitə yarışı Rumuniyanın paytaxtı Buxarestdə baş tutub. Çempionatda millimiz hər üç növdə, sərbəst Yunan Roma və qadın gülləşində təmsil olunub. Yığmanın tərkibində sərbəst gülləşçilər arasında Nizami Yurdunun yetirməsi olan Turan Bayramov da yer alıb. 74 kq çəki dərəcəsində gülləşən idmançı həllədici görüşdə belqaristan, Fransa və Rumuniyadan olan rəqiblərinə bir hal belə vermədən tam üstünlüklə qalib gəlib. Finalda isə Moldovalı gülləşçini məğlub dəray həmyaşıdlar arasında Avropanın ən gözlüsü adına yelənlənib. 23 yaşda Avropa çempionatına çox ciddi şəkildə hazırlaşmışdım. Baş ə, şəx, öz şəxsi məşqçi Məbil İbrahimovla birlikdə hazırlıqmağa başladım. Daha sonra isə milli komandanın tərkibində 2 üzbör keçdik. Biri Dağmaxaçkada, biri isə Bakıda. Və bu gözəl məşlərin sayəsində mən 23 yaşlarında Avropa çempionu oldum. Bildiyiniz kimi mən 23 yaşlarında dünya çempionu olmuşdum, amma Avropa çempionu olmaq bu elə nəsib oldu. Görüşlərim bilirdim ki, çətin olacaq, amma ki çox ciddi hazırlıq sayəsində final görüşünə kimi çox asanlıqla qalib gəldim. Finaldakı rəqibimsə Moldovalı idi. Mən düzü bir dəfə ona məğlub olmuşdum. Bu dəfisə daha məsuliyyətli, daha diqqətli olaraq ona qalib gəldim və Avropa çempionu oldum. Turan Bayramovun hədəfləri böyükdür. Sərbəst güləşçi Paris 2024 Olimpiya oyunlarına vəsiqə qazanıb ölkəmizi 4 illiyin ən mötəbər yarışında layiqincə təmsil etmək istəyir. Hər bir idmançının ən böyük məqsədi Olimpiya oyunlarında qalib olmaqdır. Mənim də ən böyük hədəfim Paris 2024, yəni Olimpiya-dan qalib olmaqdır. Düzdür. Gəncəmizdə Olimpiya çempionu var. Bunu daha da Yaxşı edib 2 qad Olimpiya tempionu olub, Toğrul Əsgərovun nəticələrini yeniləməkdir. Bunun da ən başlıcısı 2024-cü Olimpiadanın qalibi olmaqdır. Lisenziya xarakterli turnirlər başlayır. Sentyabr ayında dövlətlər arasında dünya çempionatı ilk lisenziya turniridir. Bunlara hazırlaşmaq, ciddi hazırlaşmaq lazımdır ki, lisenziya alınsın ölkəmizə. 23 yaşa qədər güləşçilərin Avropa çempionatında sərbəst güləş yığmamız 3 qızıl, 1 gümüş və 1 bürünc medal qazanaraq 140 xalla birinci yeri tutub. Eyni zamanda Azərbaycan millisi ümumilikdə hər qızıl, üç növdə 6 qızıl, 3 gümüş və 3 bürünc medalla Avropada bütün rəqiblərini qabaqlayıb. Orxan Cəfərzadə, Səhailəlizadə Gəncə